пам'ятник визволителям українцям за визволення української землі, за визволення. Ukrayna ordusu İzyum rayonunun Zavodye kəndini Rus işğalçılarından azad edib. İşğalçılar çox sayda itki vererek kəndi tərk ediblər. Videoda Ukrayna Silahlı Qüvvələrinin kapitanı kəndin azad olunması haqqında məlumat verir. Burada Ukraynanın xilaskarlarının heykəli ucaldılacaq deyə Ukraynalı kapitan bildirib. Заводи, не заводи, а заводи, бо у нас заводою від міста Ізюм. Слава Україні від капітана Капусти.